Həyətdə qan su yerinə axıb. Evə girən şəxs ailə üzvlərinin beşini güllələyib, sonra isə özünü öldürüb. Dəhşətli hadisə Hacıqabulda, Bayram İbrahimov küçəsində olub. Evə silahlı basqın zamanı bir ailənin dörd üzvü, Namik Qəmbərov, Nazim Qəmbərov, Gülbağda Qəmbərova və Almara Qəmbərova öldürülüb. Hadisəni törədən Mübariz Mehdiyev sonradan özünü də öldürüb. Ailə üzvlərindən biri Məhəmməd Qəmbərov yaralı vəziyyətdə Hacıqabul Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Yaralının vəziyyətinin ağır olduğu bildirilir. Məlumata görə, basqınçının ailə üzvləri ilə Qəmbərovlar arasında Rusiyada hansı anlaşılmazlıq baş verib. Ona görə də Mübariz Mehdiyev evə hücum edərək Qəmbərovları güllələyib və sonra özünü öldürüb. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi Hacıqabulda törədilən dəhşətli cinayətlə bağlı birgə məlumat yayıb. İlkin araşdırmalarla əvvəllər məhkum olunmuş Mübariz Mehdiyevin şəxsi münasibətlər zəminində Məmməd Qəmbərovdan qisas almaq niyyəti ilə onun yaşadığı evə gələrək qoşa lüləli ov tüfəngindən atəş açaraq onu qəsdən öldürməyə cəhd etməsi və ailə üzvlərini qəsdən öldürməsi, sonra isə özünü atəş açaraq intihar etməsi müəyyənləşdirilib. Hazırda cinayət işi üzrə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.